Hiç bilirsiniz burada ne yazılıb? Burada tarih yazılıb. Azerbaycan mətbuatının ilk sözü, milli təfəkkürün oyanışı, Azerbaycan gəncliyinin ilk ideyaları, ilk mübarizəsi yazılıb. Burada gələcəyə ümid, yeni nəslə inam, inkişafı aparan yollar yazılıb. Bəli, burada öz sözümüz, öz tariximiz yazılıb. Burada Azerbaycanın ilk qəzetinin adı Əkinçi yazılıb. Görkəmli maarif və naşir Həsən bəy Zərdabinin 22 iyul 1875-ci ildə nəşr etdirdiyi Əkinçi qəzeti ilə əsası qoyulan Azərbaycan milli mətbuatı bütün dövrlərdə həqiqət carçısı olub, cəmiyyəti düşündürən problemləri dövrün mütərəqqi ideyalarını əks etdirib. Xalqımızın maariflənməsində, milli və bəşəri dəyərlərin təbliğində mühüm rol oynayıb. Azərbaycan mətbuatının ilk müjdətçisi Əkincidən sonra bu sahədə xeyri irəlləyişlər olub. Ziya, Kəşgül, Kaspi qazetləri nəşrə başlayıb. 20-ci əsrin əvvəllərində Cəlil Məmmədquluzadə, Ömər Faiq Nemanzadə, Məmməd Ağaşaxtaxlı, Üzeyir Hacıbəyli və başqaları yeni demokratik mətbuatın yaranması uğrunda mübarizə aparıblar. Bu dövrdə fəaliyyət göstərən Şərqi Rus, Həyat, Gülzar, Təzə Həyat, Açıq Söz və digər qazetlər xalqın milli özünü dərk hissini formalaşmasına çalışıblar. Molla Nəsrəddin jurnalının nəşrə başlaması ilə Azərbaycan mətbuatında siyasi satiranın əsası qoyulub. Sovet hakimiyyəti dövründə kommunist ideologiyasının güclü təsiri altında fəaliyyət göstərsə də, Azərbaycan mətbuatı milli varlığını qoruyub saxlaya bilib. Respublikanın ictimai siyasi həyatında fəal rol oynayıb. Ölkədə qəzet və jurnalların şəbəkəsi genişlənib. Jurnalistikanın müxtəlif növləri meydana çıxıb. Azərbaycan öz müstəqilliyini bərpa etdikdən sonra bir çox milli mənəvi dəyərlərə qayıdış mətbuat sahəsində də özünü göstərdi. Bugün Azərbaycanda yüzlərlə mətbu orqan, qazet və jurnal var. 1991-ci ildən Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Əkinçi qazetinin nəşrə başlandığı gün 22 iyul Milli Mətbuat və Jurnalistika günü kimi qeyd olunur.